Siz müəllimləri üçün təşkil etdiyimiz Python təlimimizin növbəti video dərsinə xoş gəldiniz. Bu video dərside bizim mövzumuz dövrlərdir. Dövrlər mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda sizə təqdim eləyirəm. İlk öncə dövr anlayışı ilə ümumi tanış oluruq, ondan sonra sonsuz dövrlər, yəni while dövrlərini anlamağa çalışırıq. Ondan sonra pass, break, continue bəyanlarını öyrənirik. Ondan sonra iterasiya nədir, buna baxırıq. Ondan sonra da ki, sonlu dövrlər və ondan sonra da ki nested loops, yəni yuvalanmış dövrlərdən danışırıq və bununla da bu günün dərsi bitir. Bu alt başlıqların hər birini izah etmək üçün mən əlavə müləffəmlərdən istifadə eləyəcəm, çünki bəzi şeylər var ki, onları ilk öncə burada anlatmaq lazımdır. İlk öncə dövrə niyə ehtiyac duyulur? Gəlin burdan başlayaq. Təsəvvür edək ki, mənim bir siyahım var və bu siyahının içərisində bir, belə deyək də, 2 3 4 5 dənə ədədim var və mən istəyirəm ki bu siyahıdakı elementlərin cəmini tapım və siz bilirsiniz ki əgər mən cəm tapmaq istəyirəmsə bu zaman 1-in üstünə 2 gəlməliyəm, onun üstünə 3 gəlməliyəm və onun üstünə 4 gəlib ondan axırda üstünə 5 gəlməliyəm. Və əslində burada e, cəmin yazılış formasına baxsaq bir şey diqqətimizi zərbə eləyir. İlk öncə bu hissə yerinə yetirilir, yəni 1-ci sinə 2 gəlinir. Ondan sonra buradan bir cavab alınır və ondan sonra həmin cavabın üstünə 3 gəlinir və həmin cavabın üstünə 4 gəlinir və son cavabın üstünə də 5 gəlinir. Bunu burada görürük. O zaman biz bunu daha dəyərləndirmək üçün bura mötərzələr qoysaq və görərik ki, məsələn bu bu şəkildə mötərzələrin içində bir mötərzə də buradan, yəni ki Iç i̇çə-i keçmiş riyazi əməliyyatları vurğulamaq üçün bu mötərzələri qoyuram əslində. Bu şəkildə iç içə-i keçmiş riyazi əməliyyatları artıq mənim kimi siz də görə bilərsiniz. Burada diqqətimizi nə cəlb eləyir? Əslində bu cəmin tapılması əməliyyatında biz ardıcıl olaraq sırayla toplama əməliyyatları aparırıq. Yəni ilk öncə 1-in üstünə ə, deməli 2 gəlirik, ondan sonra aşağı hissədə 3-ün üstünə, çünki bunun cəmi 3 eləyir axı, 3 gəlirik, ondan sonra 6-nın üstünə <coughs> deməli 6-nın üstünə yerdə qalan 4-ü gəlirik və nəhayət də ki, e, deməli onun üstünə 6-nın üstünə 4 gəldik, 10 elədi və onun da üstünə sonuncu 5-i gəlirik. Yəni bu şəkildə proses bitir. Və siz fikir versəz görərsiniz ki, burada bu hissə Yəni ki, birinci tərəf 13610 olan hissə yox, bunun qarşısındakı hissə hər zaman siyahıdan götürülür. Yəni mənim bu başdakı siyahımdan bu qiymətlər çağırılır. O zaman bizə bir daha aydın olur ki, əgər biz dövrləri e, öyrəniriksə, o zaman dövrlər bizə hər hansı bir siyahı elementlərini, yəni ən azından təkrar müraciət etmək üçün lazımdır. Yəni ki, proqramın və ya işin hər hansı bir hissəsində hər hansı bir əməliyyatlar təkrar-təkrar çağırılıb icra olunacaqsa, o zaman biz burada dövrlerden istifadə edilecek. Ve dövrlerden istifadə edilecek deyəndə nöbete açar sözümüzü de artık izah etmiş oluruq. Biz o dövrlər, dövrdə element üzerinde iterasiya yaparız. Yani ki, əgər bizim hazır bir dövrümüz, listimiz veya her bir sözümüz varsa, bunun her bir harflerine müraciət etmeyi iterasiya edilir. və iterasiyanı burada biz belə göstərə bilərik ki, məsəl üçün bizim siyahımızda necə ki biz hər dəfə siyahıdan bir, ə, belə deyək də, ə, data qiymət çağırıb o qiyməti ümumi cəminə əlavə etdirsə, əslində siyahıya təkrar-təkrar müraciət etmiş oluruq və bu da bizim üçün ə, proqramlaşdırmada iterasiya adlandırılır. Düzdir, iterasiya daha çox siyahılarda qarşımıza çıxır, ə, amma ümumiyyətlə yəni dövrlərin apardığı işlərdə həmin o üzərində dövr aparılan obyektə baş verən nədir deyən soruşanda bunun cavabı təbii ki iterasiyadır. Yəni burada o həmin obyektə iterasiya tətbiq olunur. Və biz qaydaq proqramımızı artıq biz dövr anlayışı nədir bilirik, həmçinin iterasiya nədir bunu da öyrənmiş olduq. Və indi gəlin sonsuz dövrlərə baxaq və bir dənə sonsuz dövr yaradaq. Sonsuz dövrləri yaratmaq üçün while true yazacaqsınız. İlk öncə sual verə bilərsiniz ki, while nədir, true nədir? While ümumiyyətlə sonsuz dövrü başlatmaq üçün mənim istifadə etdiyim açar sözdür. Faycharmda bunu bu şəkildə yazdığınız zaman elə while özü də gəlir və true-nu da bu şəkildə yaza bilərik və true da gəlir. While true deməkdir ki, bu dövr bitməsin və bu true olduğu yerə dövrün bitmə şərtini yaza bilərik. İndi biz bunu sonra sizlə birlikdə eləyərik. Məsəl üçün biz burada while true yaza bilərik və ondan sonra da yaza bilərik ki, məsəl üçün bir qiymət verək. Məsəl üçün counter təsəvvür eləyək, düzəldirik. Burada yazırıq ki, count count bərabərdir 0 e, deməli ilk öncə lap yuxarıda countun qiymətini burada 0 eləyim. Çünki mən bunun üzərində dövrü artdıracağam deməli count deyir bir dəyişən yaradıram və bu dəyişənin ilkin qiymətini 0 deyirəm. while true count deməli plus bərabərdir. 1 yəni countun qiymətini bir vahid artırıram və ondan sonra da ki deyirəm ki print count yəni ki countu çap elə deyirəm. Və belə bir kod nə işə yarayacaq? Gəlin yəni, run eləyə və kodun işləmə mexanizminə baxaq. Burada count hə, mən burada bir də nə artıq yazmışam. Buna görə bir-birlərini görmürlər. Bir dəqiqə count Binaica niyə belə olur? Hə, indi gördülər, bəli. Bəli, bu şəkildə fikir verirsizsə sonsuz bir dövr yaranır. Baxın, bu sonsuz dövrü ilk öncə göstərmək istədim, çünki çox zaman müdəlləlimiz buc sonsuz dövrləri necə saxlayacağlarını bilmirlər. Əgər proqram bu şəkildə sonsuz dövrə düşübsə və durmadan ədədlər hasil edirsə, yəni generasiya eləyirsə, bu zaman etməli olduğunuz şey ki, proqramı dayandırmaqdır. Proqramı dayandırmaq üçün e, artıq sağ düymə işinizə yaramayacaq paycharmda. Bu zaman çıxacaqsınız yuxarı, burada günşdə fikir verirsinizsə, burada stop var. Həmin o stopa basacaqsınız. Stop basdığınız zaman artıq burada yazılacaq ki, keyboard interrupt, yəni ki, klaviatura ilə gələn əmrlə dəvər saxlatdırıldı. Və bu şəkildə biz sonsuz bir dövr yaratdıq. Yəni sonsuz dövr niyə deyirik? İndi məncə daha aydındır. Çünki mən saxlamazaydım, bu dayanmayacaqdı. Yəni sonsuz olaraq davam edib gedəcəkdi. Ona görə də buna biz sonsuz dövr deyirdik. Sonsuz dövrdən ən çox nə üçün istifadə edirik? Nə isə daimi olaraq təkrarlamaq üçün. Məsəl üçün indi botlara gəlib çatanda orada Botun daim aktiv olması üçün axırda bir e, while dövrü qurulur ki, yəni bota mütəmadi müraciət olunsun və bot sönməsin. Yəni hər zaman serverlərdə onlayn qalsın. Yəni bunları biz orada öyrənəcəyik təbii ki. Və bu bizim e, sonsuz dövrlərimiz idi ə while dövrümüz. Burada control C edib və bunu gətirək, e, deməli sonsuz dövr hissəsinin içərisinə yerləşdirək, əlavə eləyək bura. Ondan sonra pass bəyanından gəlin danışaq. Pass bəyanı nədir? Məsələn, mən istəmirəm ki, bu dövrün içərisinə heç bir şey yazım. Yəni dövrü boş qoyub getmək istəyirəm. Və bu şəkildə mən bunu run etdiyim zaman error alacam, çünki dövrün içərisində heç nə yoxdur. Burada e, fikir verirsizsə, yəni ki extended, e, deməli bu şəkildə yazılır ki əm intended blockda, yəni özünüz də başa düşdüyünüz kimi, proqram blokunun içərisindəki boşluğa işarə eləyir bu. Yəni burada nə isə yazmalı idi deyir, amma yazmamısam. Bu problemləni də açmaq üçün biz passdan istifadə edirik. Pass qoyduğumuz zaman isə artıq hər şey əladır və proqram işləyir. Yəni passı biz nə zaman istifadə edirik? Bunu anlamağa çalışaq. İlk öncə bəzən biz proqramın ümumi karkasını yığırıq və içini boş qoyuruq ki, sonra içini dolduraq kodlarla və ümumiyyətlə yəni fundamentini qoyuruq bir növ proqramın. Sonra onun zəhrində təbii ki, binalar tikəcək və ona görə də hər bir bu blokun içərisində pastan istifadə edirik. Pasta təkcə burada yox, həmçinin bundan sonrakı hissələrdə də, məsəl üçün funksiyalarda da görəcəksiniz, ondan sonra klasslarda da görəcəksiniz. Yəni pasta biz mütəmadi olaraq istifadə edəcəyik. O zaman ki proqram blokun içərisini boş saxlamaq istəyirəm. O zaman ora pas atıb gedirəm. Yəni sən burada gözləməyin gəlirəm demək də əslində bir növ pas atıb çıxıb gedirsən, sonra gəlib içini dolduracaqsınız. E, nə ilə lazımsa. O zaman mən bu hissəni təmizləyim, çünki bu da mənə lazım deyil. Bunu bu şəkildə də kopyalayaq və gətirək burda pas bəyanı yazdığım hissəyə yerləşdirək. Bunu yerləşdirdik, ondan sonra gəldik break açar sözünə. Break açar sözü nədir? Məsəl üçün mən burada bir, ə, deməli sayğac üzər etmişdim, yaddınızdadırsa. Bu sayğacı təzədən gətirək bura, yerləşdirək bu hissəyə. Mən indi bu sayğacın hardasa bir yerdə dayanmağını istəyirəmsə, artıq bu sayğaca dayanma şərti verməliyəm. Deməli deyirəm ki, while ə bu dayanma şərtini bu arada yuxarıda da verməyolar. Aşağıda da verməyolar. Yəni mən indi məhzum break olduğu üçün bu dayanma şərtini aşağıda verəcəm, amma təbii ki, axırda qayıdıb dayanma şərtini yuxarıdanca verməyolar. Bunu da sizə göstərəcəm. Ən azından siz bu trunun niyə burada olduğunda anlayacaqsınız. Məsəl üçün burada print e, count deyir, gedir. Və mən burada yazıram ki, if deyirəm, əgər count, deməli bizim bu countumuz, ə e, deməli bərabər olsa, məsəl üçün minə ya da 1001-ə bu şəkildə bu zaman da deyirəm ki break. Bu nə deməkdir? Bu kod deyir ki mən deyir count-un qiymətini hər zaman 1-1 artırı-artırı gedirəm və baxıram deyir, əgər count-un qiyməti 1001-i aldısa, bu zaman artıq dövrü söndürürəm, yəni bağlayıram. İndi gəlin bu kodu çalışdıraq və kod çalışır-çalışır fikir versə sizə 1001-də dayanır. Yəni ki 1001 artıq 12-ciyə e, getmir. Əgər mən bura 1001 yox 1000-in özünü yazsaydım, bu dövrə aid məsələdir ki, 1000-də dayanacaqdı. İndi bunu da bir dənə Renault Trek baxaq. Baxın 1000-in özündə dayanır və bu brek bunun üçündür. Bir növ tormuzdur, yəni dövrü hər hansısa saxlamaq üçün. E, bu breki yerinə qoyaq və mən sizə göstərim ki, tormuzu yuxarıda necə qoymaq olar. Brek açar sözünü yerləşdirdik bura bu şəkildə. Və bu tormuzdan birini də yuxarı atmaq mümkündür. Yuxarı hara deyirik? E, deməli, proqramın baş hissəsinə, yəni ki while dövrünün içərisinə. O zaman bunu burdan siləyəlik. Deyərək ki while deməli count, o bizim count dəyərimiz, deməli kiçik bərabərdir, belə bir işarə qoyaq. Kiçik bərabərdirsə 1000-dən, məsəl üçün, sən davam elə, amma count ki 1000-dən kiçik bərabər olmayanda artıq dövr təbii ki dayanacaq. Məsələn buna run vururam, gəlir 1000-dən e, e, kiçik bərabərdə artıq dayanır. İndi sual verə bilərsiniz ki Əgər dövür mində dayanımsa niyə? Mən çıxışda 1000-i görə bilərəm. 1000-i ona görə görə bilərəm ki, dövür, eee, belədiyyədən mində icra olunur. Belə deyək, əgər mən burada böyük bərabər işəmişəmsə, mində icra olunur. Yəni 1-in üstünə bir daha gəlir. 1-i 1000-i alır və son çıxartdıqca 1001 olur. Əgər mən burada bunu bu şəkildə etsəm, bu zaman artıq dövrümüz gəlib mində dayanacaq. Yəni ki, mən orada minə icazə verib verməmək məsələsi də əslində bu. Və bu da bu şəkildə ikinci bir tormoz variantıdır. Və burada biz bir şey dərk etmiş oluruq. Dövrün bu hissəsində, yəni while dövrünün bu hissəsində hər hansı bir şərt yerləşdirə bilərik ki, bu şərt e, belə deyək də e, olanda, bu şərt baş tutanda Deməli, e, dövür bitsin. Məsəl üçün buna aid sizə təbii ki, tapşırıqlar veriləcək təhsil zamanı. Məsəl üçün deyə biləcək ki, 1-dən 100-ə qədər olan tək ədədlərin bir siyahısını çıxarın. Bu zaman tək ədədlər e, olacaq burada və siz burada diyəcəksiz ki 100-ə qədər, yəni ki bunun qiyməti 100-ə çatana qədər bu şəkildə və tək ədədləri yoxlayacaqsınız, çıxarıp hər hansı başqa bir siyahıya yığacaqsınız. Təbii ki bununla mən mövzunun vaxtını almıram. Yəni bilin ki bu şərt hissəsi bu işlər üçün sizin çox əlinizdən tutacaq, yəni sizə kömək olacaq. Və mən loops hissəsinə qayıdıram break-i öyrəndik. Continue açar sözünə gəlin danışaq. Continue nədir? İlk öncə burada kodumuzu geriyə qaytaraq və continue necə olur? Gəlin bundan danışaq bu kota fəpsi mənim ehtiyacım yoxdur çünki mən təzə bir kod başlatdırmaq istəyirəm. İndi mən deyirəm ki, e, yenə də e, misal üçün e, count e, dia bir, deməli count dia bir dəyişən yaradıram, count-un ilkin qiymətini 0 atıram. Ondan sonra da başlayıram ki, deyirəm while deməli true, while true deməli count plus bərabərdir 1 counta 1 əlavə ilə və print deməli countun özünü. İndi bu dövr təbii ki gedir, gedir, gedir və ə, belə deyək də bütün ədədləri çap edir. Ammən əgər burada misal üçün ə, desəm ki, desəm ki, fikir verim bura. Ə, desəm ki, if əgər ə, misal üçün count mənim bu ə, count dəyərim Əgər faizən bölmə bilirsə artıq qalıqlı bölmədir. Bölürəm 2-yə. Əgər burdan alınan qiymət, yəni bunu 2-yə bölmədən alınan qalıq, əgər bunun qalığı, belə deyək, e, böyükdürsə, məsələn, 0-dan, yəni ki, 0 deyilsə, ya da bərabər deyilsə də yazmaq olar. Məsələn, IDA və bərabər də qoya bilərsiz bu şəkildə. Bərabər deyilsə 0-dan. Bu zaman nə olmuş olur? Əgər qalıq 0-a bərabər deyilsə, bu zaman e, tək ədəddir. Əgər qalıqı 0-a bərabərdirsə, bu zaman do cütədə olur. O zaman mən burada təkcə bərabər yazsam, o zaman cütlər gəlmiş olur. O zaman bura yazıram ki, e, deməli e, continue. Continue ne işə yaradır? İndividualizə edirsiniz. Və else-də isə if-in ardınca da else yazıram. Else-də isə təbii ki bu print bloku gəlir və burada işə düşür. İndi mən burada nə etməyə çalışıram? İlk öncə kodu çalışdırırıq. Və fikr verirsinizsə ki, burada ədədlər var. Mən indi kodu saxlayım, sizə göstərməyə çalışım bunu. Çox bayaq-bayaq böyük miqdarda data hasil eladı bu. Bəncə mən buna limit qoysaydım daha yaxşı olardı, amma belə. İndi biz burada fikir verirsinizsə, yəni kodlar gətirdik. Mən burada bu limitdət bir eləmək istəyirəm. Bir şeye fikir verək. Deməli count deməli kiçik bərabərdir 100 yazacam, çünki 100-ə qədər olsun. Mən burada round deyirəm və bu şəkildə gəldi. Əla. İndi fikir verin, ilk öncə nəyə fikir verirəm? Mən cüt ədədləri çap eləməmişəm. Yəni bunu burdan da görə bilirsiz, siyahını izləsəniz. Göra bilərsiniz ki, 1 3 5 7 11 13 və s. gedir. Bu niyə belə olur? Cüt ədədlər harda itir? İndi cüt ədədlərin itmə şərti əslində burdadır. İlk öncə count 0-a bərabər olur və siz countun 100-ə qədər artmasına icazə verirsiniz. Yəni count 100-ə çatanda, bax hətta mənim kodumda 101-i götürüb, çünki bərabərdi qoymuşam. Əgər mən bunu kiçikdir qoysam, o zaman 101-i görməyəcək. Baxın, 99 və burada dayandı cüt ədədləri olaraq, ə, tək ədədləri olaraq, belə deyək. Və countun qiyməti hər zaman plus bərabərdi 1, yəni bir vahid artır. Və bundan sonra biz deyirik ki, if əgər countu, yəni bu aldığımız qiyməti qalıqlıq olaraq ikiyə böləndə, yəni ikiyə bölə duyum zaman qalıq qalmırsa, bu zaman keç. Yəni onu çap eləmə. Baxın, continue oldu ki, onun üzərində əməliyyat aparmır. Yəni ona heç nə aid eləmir, yəni ona keç deyir. Bir növ, məsəl üçün yol patrulda bir patrulləmək əməkdaşını düşünün. Gələn maşınlar var. Hansı maşındakı cəlmə yoxdur, onlara deyir ki, keç. Hansındakı cəlmə var, deyir ki, ver qarağa saxla. Yəni ki, bu da onun kimi bir şeydir. Yəni continue varsa, yəni çub ə, o həmin əlindəki o çombağı belə fırladır ki, yol polisi sən keç və digər onu saxlayır. Yəni bu continue sən keç demək tərsində. Biz də burada nəyinəmiş olduq? Əslində tək ədədləri tapdıq, cüt ədədləri isə keç dedik. Yəni ki, baxın, fikir verin, qalığı 0-dırsa deməli cütdür, onlara keç dedik. Onlar üzərində heç bir əməliyyat aparmadıq. Amma digər halda isə qalıqların üzərində əməliyyat aparmış olduq. Və bu da bizə countun izahı oldu. Məncə çətindirsə videonu qaytarıb bir də bu hissəsinə baxmağınız daha uyğun olar. Bunu da yapışdırdıq bura iterator sənədi demişdik. Bundan danışmıq artıq. İndi gəlin sonlu dövrlərdən danışaq, for dövrlərindən. While dövrləri sonsuz dövrlərdir əslində. Onların adı sonsuzdur. Yəni onların nə müəyyən bir sonu var. Yəni bayaq gördüyünüz kimi şərtə görə mən də onları bir sonluğa bağlaya bilərəm. Amma mən while dövrü ilə nə eləyə bilmirəm. İlk öncə gəlim bundan danışaq. Məsəl üçün mənim burada bir sözüm varsa, məsəl üçün söz bərabərdir. Məsəl üçün bu şəkildə yazaq ə misal üçün alma. Alma deyə bir, ə, deməli sözüm varsa və mən istəyirəm ki bu sözün hər bir hərfinə bir-bir çap edeyim. Primitiv olaraq bunu necə edə bilərəm? Ə, deməli yaza bilərəm ki print, deməli ə, deməli sözü yazaq. Sözün deməli birinci indeksini də adı olsa 0-cı indeksini götürə bilərəm və bu mənim primitiv yolumdur. İndi bunu ə, sadəcə olaraq bura yerləşdirirəm ki bir-birimizi daha doğru əyəni olaraq başa düşürük şeikh misal 2 bəstdir 0-cı indeks 1-ci indeks və e, belə deyək də 2-ci indeks olaraq bunları çap eləyə bilərəm yəni bu mənə almı və av şəklində dəm eləndə digərlərini də verər. Amma for dövrümü mənim çənm verir ki, bu almaz sözü üzərində iterasiya edim. Baxın iterasiya nədir? Almanın hər bir hərfinə, yəni almı, a-ya müraciət edib olar üzərində hər hansı bir əməliyyat aparmağımın imkan verir iterasiya. Və sizin bu esiyər dataləri ilə bağlı öyrəndiyiniz metodlar burdakı ilə birləşəndə çox möhtəşəm işlər ortaya gəlir. İndi bunu təbii ki, siz yerinə yetirəcəksiniz təhsil mərkəzində. Məsələn mən deyirəm ki, for e, for idi e deməyə, for hərf deyək. Bu söz sizin qoyacağınız keyword, yəni buna hərf deyə bilərsiniz, i e deyə bilərsiniz və s. in deməli söz Deməli, bu hərfin söz, e, hərfin içindəki hər bir söz üçün print deməli nə? Hərf. Yəni hərfin içindəki hər bir e, sori sözün içindəki hər bir sözü, e, sori, sözün içindəki hər bir hərfi nə edin? Çap eləyin deyirəm mən buna. Və burada da buna bir ram vururam. Baxın fikir verdim, a, L, m, a vəsailə-vəsailə çap eləyə-elə gəlir. Və biz burada nə görmüş olduq? Burada iterasiyanın ilk praktik nümunəsini görmüş olduq. Baxın, əslində bu iterasiyadır. Bunu buradan kopyalayıb elə iterasiyanın aşağı hissəsində yerləşdirə bilərəm. Bu şəkildə atdıq bura. Və biz burada başqa şeylər də eləyə bilərik. Məsəl üçün biz əm hərflərin sabit zamid olmadığını təyin edə bilərik, məsələ, içində sabaçka olub olmadığını təyin edə bilərik. Yəni bir çox işlər apara bilərik burada. Saitlər zamidləri qruplaşdıra bilərik. Cümlə içindəki sözlərə müraciət edə bilərik. Yəni hamısını bu şəkildə biz for dövrünən istifadə edərək yerinə yetirə bilərik. Təbii ki, burada təlimdə sizə buna aid müxtəlif tapşırıqlar verilir və onları yerinə yetirəndə bu for dövrünün zəngin imkanlarından istifadə edirsiniz. Mən isə başqa bir şeydən danışmaq istəyirəm. Bu həm də siyahılar üzərində çox etklidir, yəni düşünərdiniz. Məsələn, mənim burada bir siyahım olsa, adını qoysam list və bu listin daxilində elementlərim olsa, məsəl üçün 1, 2, 3, 15 şeylər qoymadım bir dəqiqə. Ə deməli 1, 2, vergüllərini qoyaq, 3, çox yazmayaq, 4 və Məsəl üçün 5 bu şəkildə olsa siyahı elementlərim və mən bunların <coughs> məsəl üçün hər birini ona vurub çap elətmək istəsəm, bu biraz əziyyətli işdir. Ya da ki, məsəl üçün bayaq biz misal öyrənmişdik, gəlin elə onu edək, həm də o misal qıraqda qalmasın. Məsəl üçün 5 siqhadan ibarət mən burada cəm tapmaq istəyirəmsə, əgər bu zaman siyahının altında bir dənə e, cəm deyə bir e, əlavə bir dəyişən yaradıram. Cəm bərabər olur ilk öncə 0-a. Ondan sonra deyirəm ki, for i e in list i də deyə bilərsiz, x də deyə bilərsiniz. Yenidirəm. O şərti işarə sizdən asıldı. Yəni nə təyin edəyinizə özünüz qərar verirsiz. for in list yazıram ki, deməli bu cəm plus bərabərdir. Deməli i-yə və sonda da bütün bu işlər bitəndən sonraki, kod bitəndən sonra deyirəm ki, print deməli cəm. Yəni ki, cəmi çap elə. Gəlin görək nə edirik burada. brand edirik, debug modda ran elədik. İcidə digər dəqiq bot lazım deyildi mənə əslində. Belə sadə normal ramburaq bəli. Cavabımız 15 eləyir. Doğrudan da 15 eləyir. Hesablaya bilərsiz. 1-in üstünə 2, aldığın cavabın üstünə 3, 10-un üstünə 4, 10-un üstünə 5 gəldiyin zaman cavab 15 eləyir. Əslində bu nə eləyir? Gəlin indi bunun nə etdiyinə 10 yanına olaraq baxaq. Bu siyahının elementinin götürür, məsəl üçün birinci elementi, 1-i. Biri. Bunu ıı, əlavə eləyir 0-ın üzərinə. Ondan sonra qayıdır siyahının içindən bir də bunu əlavə eləyir, baxır. Bu zaman keçir bura. 2-ni götürür və bu cəmə əlavə eləyir. Sonra 3-ü o cəmə əlavə eləyir və belə-belə siyahının bütün elementlərini o cəmə əlavə eləyərək cəm 10-a bərabərdir və bu şəkildə də ə, nə təşkil olunmuş olur? E, Bədiyətə siyahı üzərində iterasiya təşkil edib cəm tapmış olur. Bunu da bu şəkildə burdan kopyaladıq və burada ə, sonlu dövrlərə bir nümunə kimi bunu yerləşdirdik. Burada bu şəkildə. İndi bunu da anlayandan sonra biz artıq yuvalanmış ə, dövrlərə keçəcəyik. Sadəcə mən burada düşünürəm ki, biz bir şeylər yaddan çıxartmadıq mı? ə yaddan çıxartdığımız əslində çox şey var. Yəni ki yaddan çıxartdığımız deyəndə istifadə etmədiyimiz. Sadəcə artıq mən onlara keçsəm müxtəlif Python Ə, belə deyək də kodlarından bir yerdə istifadə edəcəm. Həm video lazımsız yerə uzanacaq, həm də ki yorlacaq. Ona görə də onlar hələlik qalsın. Məsəl üçün biz burada stringin, listin və digərlərinin müxtəlif ə, əmirlərini çağırıb onları for dövrü çə çə çərçivəsində müxtəlif məqsədlər üçün istifadə edə bilərik. Bu arada bir şey də qeyd edeyim, bu da çox vacib bir məqamdır. Məsəl üçün bizim yuxarıda öyrəndiyimiz var idi continue, break bu açar sözlərin hər birini biz təzədən forlanda istifadə edə bilərik. Yəni ki while land istifadə etdiklərimizi forlanda istifadə edə bilərik. Hətta, hətta belə bir şey deyim, indi biz burada nested ondan danışacağıq. Bu iki formanı, yəni sonlu və sonsuz dövrləri bir-birinin içində də çağıra bilərsiniz. Yəni bir böyük sonlu dövrün içərisində bir nisə sonsuz dövr çağıırıb bu şəkildə işləyə bilərsiniz və hətta dövrlərin içində bir-birini də çağırmaq olar. Gəlin indi ondan danışaq. Baxın burada biz artıq gəlirik yuvalanmış dövrlərə nested loops dediyimiz. Nested loop nə tərif olur? İlk öncə bura qədər kodumuzu siləy. Burada bu olsun list1. Bir dən də aşağıda biz təyin eləyək deməli list 2 ki, list 2-nin də içərisində list 1-dən fərqli olaraq olsun hərflər. Gəlin görək hərflər verə bilərim bura. A verək, çıx buradan. Deməli bura B verək, çıx deməli C verək, çıxdıq çölə. A B C də verəcək belə. D və burada da A B C də verəndə E verəcək bu şəkildə. Hamsını verdik və indi mən nə etmək istəyirəm? Mən istəyirəm ki, belə deyək də 1-ə A, 2-yə misal üçün B, 3-ə C bu şəkildə bunları bir-bir çap eləsin mənim üçün. Bunu etmək üçün mən ilk öncə yazıram ki for i e in deməli list 1 bu şəkildə və bunun altında da yazıram ki for deməli i i, i o artıq indi yaza bilmərəm j yazaq məsəl üçün. Yəni eyni adı yaza bilmərəm. Onun yerinə başqa hərfi seçirəm. x y də olar, k ilə, l də olar, a ilə, b də olar. Nə istəyirsiniz yaza bilərsiniz. for i in j for j in deməli list 2 bu şəkildə yazdıq. İkinci listin içərisindəki elementlər və mən deyirəm ki print deməli i vergül qoyuram. G blueprint yəni isə biz birinci dərslə sizlən öyrənmişdik. Yəni ki birinci dərsdən bilirsiniz ki bunlar nə deməkdir. İndi bura fikir verim. Burada nə baş vermiş oldu? 1-ə başladı. A-nı, B-nı, C-nı, D-nı, E-nı. Sonra, sonra təzədən 2-yə A-nı, B-nı, C-nı, D-nı. Bu şəkildə hamısını bir-bir tətbiq etməyə başladı. Və biz burada əslində e, nəyi anlamış oluruq? İki siyahı, yəni iki dövür, belə deyək də, siyahı demək bunlara. İki dövür iç-içə işlədikləri zaman çox harika nəticələr verə bilirlər. Məsəl üçün mən bir kod daha istifadə etməyi istəyirəm və iki kodu iç-içə istifadə eliyərək bir vurma cədvəli necə tətbiq edə bilərik? Gəlin bundan aşağı. Və burada həm də biz range-i görəcəyik. Əslində range-in olması da daha vacibdir, çünki range-siz alınmayacaq bu. Məsəl üçün yaza bilərik ki, for i, e, deməli in range, e, range i range bilirsiniz ki, hər hansı bir aralığa işarə eləyir. For i e in range, məsəl üçün vurma cədvəlimiz üçün 1 başlanğıc nöqtə, məsəl üçün 10-u son nöqtə 9-a qədər vurma cədvəli qurmaq istəyirəm. Bu şəkildə deyək. 16-da da deyək ki, for j e, in deməli range bu şəkildə və burada da yenidən birdən başlayaq və onda qutaraq 9-a qədər olsun deyə. Ondan sonra mən deyirəm ki print print ə, deməli i-ni ə, vur j-yə və burada bir vergül qoy, yəni bu əməliyyat bitsin. Ondan sonra da deyək ki n bərabərdir boşluq olaraq da ki, məsəl üçün @backslash t qoyaqmı teze sətrə enməyi üçün. @backslash t başlasam nə olsam siyahı kimi olacaq. @backslash t qoysam olar. Yəni bu şəkildə olsun. Və burdan da ki biz sonda dövrdən çıxaq, yəni bura gələk. Bir dənə yazaq ki print, deməli sadəcə bir boşluq. Gəlin görək bu kod çalışırmı? O çalışandan sonra mən izah edim. Bəli, çalışdı və izahına baxaq. Deməli burada biz əslində bu klassik dövr sistem cədvəllərinə e, sorry dövr sistem deyirəm kimi müəllim olduğum üçün az alışqanlıqla klassik vurma cədvəlini yaratmış oluruq. Bu vurma cədvəlini e, necə yaratdıq? İlk öncə buna başlayaq. Burada fikir verirsiniz sizə 1-dən 10-a qədər range i-yə baxır və yenə də 1-dən 10-a qədər range bu da j-yə baxır. Yəni ki i ilə j əslində biri buranı təyin eləyir, yəni ki bu sətiri, biri isə bu sütunu təyin eləyir və ondan sonra başlayırlar bunlar bu sətir və sütun çərçivəsində işləməyə. Nə tərişdirlər? Baxın, 1 1-ə vuranda 1 eləyir. O zaman bura 1 bir düşəcək. 1 2-yə vuranda 2 eləyir, bura 2 düşür. 1 3-ə vuranda 3 eləyir və belə-belə gedir. İndi 2-dən başlayaq. 2-ni 1-ə vuranda 2 eləyir, 2 yazıb 2-ni 4-ə vuranda 4 eləyir. 2-ni 3-ə vuranda 6 eləyir və bu şəkildə biz nəhəng və gözəl bir vurman cədvəli yazıb yaratmış oluruq. Sadəcə olaraq bu iç içə dövrlərdən istifadə etməklə yaradırıq bunu və təbii ki, burada siz başqa şeylər də eləyə bilərsiniz. Yəni ki, başqa əməliyyatlar da apara bilərsiniz. Ə, yəni burda artıq sizin tə, təxeyyürünüzə qalıb ki, yəni nələr etmək istəyirsiniz. Yəni əsas məsələ odur ki, siz burada nə etmək istəyirsiniz. Və bu da sizə iç içə dövrlərə aid bir misal idi, vurma cədvəlinin yaradılması. Ə, məncə artıq videomun bundan artıq uzatmağın adı yoxdur və mən də bir də bunadır qayıtmaq istəyirəm, bunu da götürüm. Ctrl C. Bunu da götürək Lopes-in içərisinə ataq və təbii ki, təlim zamanını daha çox tapşırıq yerinə yetirəcəksiniz. Burada əsas məsələ odur ki, e, nəyin nə olduğunu dərk edək, ondan sonra qalanı düz gəlir. Nəyin nə olduğu deyəndə ki, yəni məsəl üçün i hara baxır, j hara baxır. Məsələn mənim misalımda i buralara baxırdı, j isə sütunlara baxırdı. Yəni birinci bura formalaşır, belə deyək. Sonra bura formalaşır. Ən azından bunu mən necə formalaşdığını görmək üçün bel bel belə bir şey edə bilərəm. İndi bu təlimin sonunda ə e, görək bunu eləyə bilərikmi? Çox maraqlı bir şey ola bilər bu. import time, deməli time, time modulunu, zaman modulunu import eləyirik. Ə e, deməli burdan da bunu vurandan sonra time, deməli time. E, .sleep burada. time.sleep bu şəkildə. Məsələn 1-2 saniyə ya da 1 saniyə bunu bir gözlətdirə bilərəm. İndi run eləyək qodu. Baxın, 1 saniyə gözəltdirəndə artıq mənə yavaş-yavaş əslində haradan başlayır, hara doğru gedir, bunu mənə yavaş-yavaş verir. 1 saniyə çox olduğu üçün mən bura 0.5 qoyub bir daha ran etdirmək istirəm bunu. Baxın, bu şəkildə 1 2 3 əvvəlcə buranı hörür. Yəni bunu əyani olaraq görə bilərik burada. Ondan sonra keçir aşağıdan başlayır bu hörgünü sünnarımıza davam etdirməyəsinə burda necə baş verir. Birinci bunla baxaq. Baxın ilk öncə bu dövür işə düşdü, düzdürmü? Bu dövrün içərisində bu dövrü var. O zaman bu dövrün təzədən işə düşməsi üçün bu dövür bitməlidir. Və bu dövür nəyi təyin eləyir? Baxın sətirin içərisinə, sütunun, daha doğrusu sətirin içərisindəki sütunları, yəni sütunları bu təyin eləyir. Bu sütunları yığıb başa çatandan sonra qayıdır yuxarıdakına və deyir ki, mənə növbəti sətiri ver və bu da ona növbəti sətiri verir və o da növbəti sətirdəki elementləri yığır və bunu çap eləməyə başlayır. Və beləcə vurma cədvəlimiz də tamamilə hazır oldu. Bu da sizin üçün əyani bir nümunə olsun. Bunu da control C deyib və bunu da loops faylımızın içərisinə əslində bura əlavə olaraq elə bu istiyə bura yerləşdirək və bununla da biz mövzumuzun demiyolar ki, başa çatdırdıq. Və bu bizim dövrlər haqqında olan ə, Python dərsimiz idi. Ümid edirəm ki, faydalı oldu. Başqa da sözü uzatmıram. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.